Haber verdiğimiz şimdi bugün Azerbaycan'da 2019-2020 yıl tedris ilinin ilk ders günüdür. İlk az haber verir ki, bugün meşhurların da uşaqları mektebe ilk kademlerini koyup, onlardan biri de tanınmış müğənni Xatirə İslam'ın oğlu Emil Musazadədir. Xatirə İslam bununla bağlı sosyal şəbəkədə fotolar paylaşıb. O fotolara belə şərh verib: "Bütün valideynləri ürəkdən təbrik edirəm. Allahdan arzum budur ki, bütün övladlar ağıllı, savadlı olsun. Mənim bircə balam da onların içərisində. Amin."